Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Təhsil üç bucağında xoş gördük. Bugün çox aktual bir mövzu ətrafında fikir mübadiləsi aparacaq. Belə ki, məktəb daxili qiymətləndirmədən danışacaq. Qonaqlarımız Vidadi Bağırov, Təhsil Nazirliyinin sektor müdürü. Buyurun, Vidadi müəllim. Xatirə Əsədova, 271 nömrəli məktəbin tarix müəllimi. Şəmil Sadiq, filologiya üzrə fəlsəfə doktoru, pedaqoq. Buyurun, Şəmil müəllim. Auditoriyada isə qeyd edim ki, müxtəlif məktəblərdə çalışan müəllimlər eyni zamanda məktəblərin rəhbər işçiləri iştirak edirlər. Hər kəsi salamlayırıq, xoş gəlmişsiniz. Vidadi müəllim, məktəb daxili qiymətləndirmə bugün təhsil prosesində, tədris prosesində müəllimlərin ən çox gileyləndiyi deyək və yaxud bəzi yeniliklər tətbiq edilib və bu yeniliklərə uyğunlaşmadığı bir istiqamətdir. Bilirsiniz ki, yeni kurikulum qəbul olunub ölkəmizdə, artıq fəaliyyətdədir neçə illərdir və bu yeni qiymətləndirmə də o yeni kurikulumun ruhundan irəli gələn bir məsələdir. Təhsil pilləsində təhsil alınan attestasiyası ilə bağlı qaydalar çıxdı və artıq bu qaydalar bir ilə yaxındır ki, fəaliyyətdədir və belə deyək ki, artıq böyük summativ qiymətləndirmələrlə də bağlı artıq iki dəfə qiymətləndirmə aparılıb. Mən də düşünürəm ki, artıq bəli, hər bir yeni şey özü ilə müəyyən qədər yeni fəaliyyətdə, yeni zəhmətdə tələb eləyir. Bununla bağlı mən belə düşünürəm ki, əvvəlkilərdən artıq o məsələlər artıq yoluna düşür, qaydasına düşür, adamlar uyğunlaşır, yolun tapırlar və yəqin ki, getdikcə biraz daha yaxşı olacaq. Qeyd etmək istəyərdim ki, verilişdən əvvəl Facebook sosial şəbəkəsində minlərlə müəllimin bir arada bir çox məsələləri müzakirə etdiyi qrupda məktəb daxili qiymətləndirmə ilə bağlı bir kiçik sorğu keçirdik və kiçik bir sorğuda yüzlərlə şərh gəldi. Və müəllimlər bu sahədə müəyyən problemlərin olduğunu qeyd etdilər. Vidadi müəllim xüsusilə vurğulayır ki, öyrəşmə məsələsində, uyğunlaşma məsələsində biraz zaman, biraz vaxta ehtiyac var. Şəmil müəllim, artıq kurikulum tətbiqindən 11 ildən artıq bir vaxt keçir. Problem nədədir? Mənə görə qalsa, hörmətli Vidadi müəllimin fikrinin tam əleyhinəyəm. Mən düşüncəmə görə, ümumiyyətlə 13-14 yaşına qədər qiymət və imtihan anlayışı olmamalıdır. Bugün dünya təhsil sistemində qabaqcıl ölkələr var ki, əksəriyyətində bu proses gedir. 13-14 yaş deyilmiş, hansı qədər, siniflərə qədər? Təqribən 8-ci sinif səhv eləmirəmsə olur, 8-ə qədər, yəni 7-8-ci sinifə qədər imtihan 13 olur, 14 olur, 12 eləyən var, fərqli yanaşmalar var. Bizdə də keçən il Təhsil Nazirliyinin qərarından səhv eləmirəmsə, 1-ci siniflərdə qiymətləndirmə prosesi yığışıldı. Niyə qiymətləndirmənin ümumiyyətlə mən də əleyhinəyəm, biraz bu şeyi keçəndən sonra, çünki qiymət bir yarışdır və hamımız da müəllimi, sinifdə yaxşı dərs keçmək istəyən müəllim nə qədər də olsa qiymətdə ədalətli ola bilmir. Birinə motivasiya üçün 3-5 yazırıq, birini nə bilim qorxutmaq üçün 3-4 eləyirsən ki, bu biraz özünə gəlsin, qayıtsın. Bunların hamısı nəyə gətirib çıxardır? Uşaqlarda psixoloji baskıya və bir yarış olur. Mən yaxşı oxuyum, mən yaxşı oxuyum. 5 də verirsən küsür, 4 də verirsən küsür, 3 də verirsən küsür, 2 də verirsən küsür və yaxud da ki, nə bilim 100 ballıq digər sistemə. Mənim düşüncəmə görə təhsilin məzmununun həyata keçirilməsi ilə bağlı qiymətləndirmə vacib məsələ deyil. Nəyə bir kiçik misalı çəkin burdan. Hamımızın bildiyi məşhur pizza sistemi var, beynəlxalq qiymətləndirmədir. 2000-ci ildən 2009-cu ilə qədər 3 dəfə, 4 dəfə keçirilib. Bu 4 dəfəsində də Yaponiya, Koreya, Finlandiya ilk üçlükdə, dördlükdədir. Yaponiya, Koreya, Finlandiya. 2003-də də belədir, 2003-də də belədir, 2006-da da belədir, yəni yerlər olaraq. Amma çox maraqlıdır ki, Koreyada qiymətləndirmə sistemi bizdən qat-qat ağırdır. İmtihan sistemi çox çətindir, çox ciddidir. Şagirdlərin imtihan yarışı, imtihan psixologiyası çox ciddi şəkildədir. Və maraqlıdır ki, Finlandiyada ümumiyyətlə qiymətləndirmə yoxdur 14 yaşına qədər. Deməli, təhsilin məzmunu üçün qiymətləndirmə mənim düşüncəmə görə vacib deyil. Onu verə biləcək müəllim, dərsi sevdirə biləcək müəllim. Çünki biz, belə deyək də, mənim həmişə yanaşmamda belədir, bir maşın sürməyi öyrənirik. Kimsə bizə qiymət yazmır ki, sadəcə onu mənə sevgisi, və yaxud da dil açıb danışırıq, və yaxud da yeriyirik, və yaxud da nə bilim, aldığımız ağıllı telefonları istifadə edib öyrənəndə qiymətə görə öyrənmirik. Əslində, məncə bir müəllim təhsildə onu verməyə bacarmalıdır ki, qiymət də ehtiyacı olmasın. Amma hal-hazır ki, bizim qiymətləndirmə sistemində də etiraf edim ki, yəni rəsmi
protokol baxımından doğrudan da müəllimlər əziyyət çəkir. Çünki 45 dəqiqəli dərsin sonda bir 10 dəqiqəsi qiymətləndirməyə gedəcək və qiymətləndirmənin də aparılma prosesi istər-istəməz kiçik summativ qiymətləndirmə, rubriklər, böyük summativ qiymətləndirmə, o gündəlik qiymətləndirmə, formativ qiymətləndirmə, bunlar hamısı bir vaxta təsir eləmiş olur və bir də dedim ki, uşaqların o yarış anlayışına 5 verəndə küsür, 3 verəndə küsür, 2 verəndə 4 alanda. Mənim düşüncəmə görə ümumiyyətlə 13-14 yaşına qədər qiymət anlayışı olmamalıdır. Hətta böyük imtahanlarda, yəni imtahanda illik imtahanlar keçir bu sinifdən o sinifə, bu daha çox nəzəriyyəyə yüklənmiş bir tədris sistemini göstərmiş olur ki, o gələcəkdə insanın sosial baxışı, fərdi inkişafı. Amma bu demək deyil də təhsilin müşahidə olunmasın, yəni verilən nəticə var yoxsa. Ona görə mən şəxsən öz konseptimdə də, öz düşüncəmdə də qiymətləndirmə anlayışını çıxartmışam. Şagird inkişafının müşahidəsi hesab eləyirəm. Müəyyən monitoring ola bilər, gizli aparılan, yəni keçirsən, dərs keçirsən, mənimsədi, mənimsəmədi. Bunun müəllim yəqin ki, bir yolu müəyyənləşdirilməlidir. Amma məncə qiymətləndirmənin əleyhinəyəm. Amma maraqlı yanaşmadır Şamil müəllim. Təşəkkür edirik. Çox sağ olun. Maraqlı yanaşmadır. Ola bilsin bu yanaşma ilə kimlərsə razılaşmaya bilər. Xatirə xanım, ümumiyyətlə müasir dövrdə qiymətləndirmə fəaliyyətinə qoyulan tələblər nələrdir bu gün Azərbaycan məktəbində? Bu gün məktəbdaxili qiymətləndirmənin 3 növü var. Bildiyimiz kimi diaqnostik, formativ və summativ. Summativ qiymətləndirmə özü 2 növə ayrılır. Kiçik və böyük summativ qiymətləndirmə. Hər bir qiymətləndirmə növünün özünün tələbləri var, yəni özünün istiqamətləri var. Bildiyimiz kimi, diaqnostik qiymətləndirmə şagirdlərinin ilkin bilik və bacarıqlarının qiymətləndirilməsidir ki, bu da dərsinin əvvəlində aparılır, yarım illərinin əvvəlində və yaxud da tədris vahidlərinin əvvəlində bu müəllimin belə deyək, ildə bir dəfə aparılması zəruridir, amma o bir yarım ildə tədris vahidlərinin əvvəlində keçimi müəllimin öz istək və arzusundan irəli gəlir. Diaqnostik qiymətləndirməni aparmaq müəllim üçün hansı şərait yaradır? O artıq təlim prosesində özünün fəaliyyətini, təlim strategiyalarını, məqsədlərini düzgün müəyyənləşdirir. Çünki, məsəl üçün, iki paralel sinifdə diaqnostik qiymətləndirmə aparanda təbii ki, hər iki sinifin nəticələri eyni deyil. Və müəllim artıq ilin başlanğıcından öz fəaliyyətini siniflərin səviyyələrinə görə qurur. Yəni, zəif sinif, orta səviyyəli, yüksək səviyyədə olan nəticələrə görə müəllim öz fəaliyyətini qurur və il boyu bunun üzərində işləyir. Və o ki, qaldı formativ qiymətləndirmə, bizim bildiyimiz gündəlik qiymətləndirmə hər gün dərs prosesində standartların məzmundan irəli gələn bilik və bacarıqların fəaliyyətinin izlənməsidir, monitoringidir ki, şagirdlər görə standartlardan irəli gələn bilik və bacarıqları nə dərəcədə mənimsəyirlər və bunlarda hansı irəliləyiş var. Müəllim, yəni peşəkar müəllim həmin irəliləyişi izləyir və yaxud da hansısa bir şagirdə geriləmə baş verərsə, onu yaxından kömək edir və şagirdin hansı bir problemlə, hansı bir problemi varsa ona yaxından kömək edir. Yəni, bu uşağın təlim prosesində hansı problem üzə çıxdı, hansı bacarığı yerinə yetirə bilmədi və yaxud da zəif yerinə yetirdi. Və dediyimiz kimi, summativ qiymətləndirmə isə yekun qiymətləndirmədir. Tədris vahidlərinin və yaxud da bölmələrin sonunda keçirilir və bu artıq şagird nailiyyətinin qiymətləndirilməsidir ki, müəyyən müddətdə şagirdin əldə etdiyi bilik və bacarıqların qiymətləndirilməsidir. Yekun qiymətləndirmə. Təbii ki, il ərzində deməli, yeni qaydalara görə artıq 3 dəfədən az olmaz, bir yarım il ərzində. Bir tədris ilində minimum 6 kiçik summativ keçirilir və buraxılış siniflərdə 4 9 və 11-ci siniflərdə böyük summativlər var, amma yeni qaydalara görə digər siniflərdə böyük summativ götürüldü və artıq böyük summativ olmayan siniflərdə kiçik summativ qiymətləndirmə şagirdlərin topladığı balların ədədi ortası çıxarılır. Böyük summativlərdə isə keçirilən siniflərdə kiçik summativin 40% və böyük summativin 60% toplanaraq ədədi ortaya çıxarılır və şagirdlərə balla yekun qiymət yazılır. Biraz çətin olmadı. Oldu. Hörmətli müəllimlər, yəni tədris prosesində iştirakçı olmayan, kənardan dinləyən hansısa bir şəxs, hər halda çox çətin bir prosesin gedişi kimi bunu dəyərləndirə bilər. Mən istərdim ki, bu məqamda müəllimlərimizi işləyək. Hörmətli müəllimlər, necə düşünürsünüz? Nə kimi təklifləriniz var? Yəni, qiymətləndirən birbaşa sizsiz. Şagird nailiyyətlərini siz qiymətləndirirsiniz. Buyurun. Eşidək sizi. Bakı şəhəri 279 nömrəli tam orta məktəbin direktoru Südabə Abdullayeva. Bəli, yekun qiymətləndirmə verilərkən
Yəni, mən burada düşünürəm ki, təkcə kiçik summativ qiymətləndirmə, böyük summativ qiymətləndirmə. Bunlar nəzərə alınmamalıdır. Bəs formativ jurnal onun üçündür da. Biz gündəlik fəaliyyətini izləyirik uşaqların. Mütləq bunlar nəzərə alınmalıdır. Yoxsa uşaqlar sınırlar. Çünki kiçik summativ yazan günü ola bilər, neysə problemi olub, özünü pis hiss eləyib, o aşağı qiymət alırsa, bəs il ərzində axı o yaxşı oxuyub. Yəni, onda belə çıxır ki, gün ərzində, hansısa həftənin bir günündə şagird aldığı qiymətlər, deyirsiniz ki, yekunda nəzər almışsın. Bəli, mütləq. Yəni, formativ qiymətləndirmə bizim əvvəl ənənəvi formada dərsə cavab verdiyimiz və aldığımız qiymətdir. Həmin o qiymətlər jurnala yazılırdı. Bəli. Və o qiymətlərə nəzərən, biz yekun rüblik qiymətlər təyin edirdik şagirdlər üçün. Yəni, bu ənənəvi formaydı. Amma indi isə həmin o gündəlik qiymətləndirmə yekunda nəzərə alınmır. Alınmır. Elədir mi? Amma əslində, bax, şəxsən bizim məktəbimizdə formativ jurnal bütün müəllimlərin əlində var. Siyahı yazılır, meyarlar yazılır, rubriklər yazılır. Orada gündəlik qiymət, yəni nəzərə alınır. Təşəkkür edirik. Çox sağ olun. Vidadə müəllim, bununla bağlı. Əslində, bəlkə də maarifləndirməyə ehtiyac var deyək, istər valideyn olsun. Bununla bağlı istəyərdik ki, sizə eşidək. Təşəkkür edirəm. Məsələ burasındadır ki, burada biz danışırıq ki, qiymətləndirmə olmasın. Mən də orada da gəlmək istəyirəm. Bəli. Bəs nə olsun? Maraqlıdır. Nə olsun? Müəllim heç nə yazmasın, heç nə eləməsin. Və xüsusən də bunun üstünə bizim reallıqlarımızı gəlsə, onda nə olar? Yəni ki, bunu təsəvvür eləmək çətin deyil. Mən müəllimənin sualına cavab vermək istəyirəm ki, burada əslində formativ qiymətləndirmənin sonu summativdir. Bunlar bir-birindən ayrılıqda deyil, birin o birisində tamamlanır. Formativlər summativdə artıq tamamlanır. Əgər formativ fəaliyyətsə, summativ o fəaliyyətin nəticəsidir, nailiyyətidir. Nədir, onu ölçür. Əslində ilə oradan nəzərə alınır da. Əgər siz təsəvvür edin, formativ qiymətləndirmə zamanı heç bir uğur əldə edə bilməyən gəlib müəyyən bir nailiyyətə çata bilərmi? Qətiyyən çata bilməz. Vidadə müəllimə sual verici qiymətləndirmə olmasın, bən nə olsun? Yəni, çox yaxşı bir sualdır. Birinci olaraq bu mənə görə yaxşı qiymətləndirmə olmasa sinif necə olar prosesini biz 2 ildə həyata keçiririk. Bəli. Və nəticəni də əldə edirik. Məcburən valideynlərimizin istəyi ilə ardınca 2 ay, 3 ay müddətində müəyyən belə deyək, monitoring xarakterli bizim kiçik summativ dediyimizi aparırıq. Çünki müşahidənə görə, çünki valideyn istəyir. Elə bir məktəb, elə bir valideyn, elə bir müəllim olmaz ki, il ərzində bəlkə də 95% deyim, indi mən belə şifahi deyirəm, qiymət ilə bağlı valideynlə müəllim arasında problem olmasın. Bu o zaman aradan çıxır ki, valideyn müəllimə inanır. Müəllimi tanıyandan sonra artıq ondan qiymət davası aparmır. Bir ədalətli müəllimdir, vicdanlı müəllimdir, bunun qiymət problemi yoxdur. Deməli, nə olmalıdır? Biz müəllimi düzgün seçməliyik və onu düzgün, bayaq da söhbət edirik Vidadə müəllimlə, düzgün təlimləşdirməliyik, daim formada saxlamalıyıq. Həftədə, ayda bir dəfə təşkilləşmə kursları var, indi məktəb daxili olacaq, bu ümumiyyətlə respublika əhəmiyyətli olacaq, fərqi yoxdur. Yəni, müəllim düzgün seçiləndən sonra bir bəzən məsələn etiraf eləyək də, çox yaxşı müəllimlər, indi məktəblərimizi gözümüzün qabağına salaq, adamlar o qiymət prosesini əziyyət çəkir. Demək ki, prosesi biz müəllimin üzərindən qurmalıyıq. Müəllim normal yetişdirilərsə, müəllim dəşmiləşdirilərsə, müəllim dediyim kimi vicdanlı, ədalətli, dürüst olaraq, yəni işini sevən müəllim olaraq olacaqsa, inan çox qiymətə ehtiyac olmur. Yəni mən bunu 2 ildə Azərbaycanda tədris eləyirəm və liseyimiz olaraq da aparırıq. Əvvəl sıxıntılar çox olur, hər gün şikayət olur, etiraz olur, niyə yoxdur, mən bilməliyəm uşağım necə olacaq və bizdən oğurlayıb apaq başqa bir kursun məktəbində, sınağında bir keçidir və yaxud da nə bilim başqa bir yerdə yoxlamaq istəyir də valideyn haqlıdır. Bəli. Amma bir iki il inanandan sonra, bir neçə aydan sonra arxayın ki, artıq təhsil keçir, tədris keçirilir. Şagird də qiymətə görə oxuyuram anlayışından yəni uzaq qalır. Amma Şamil müəllim, necə oxuyursan sualının arxasında insanlar fakt qoymalıdır ki. Yaxşı oxuyuram. Amma gəlin məktəbin dərs, nəticə görmək istəyir. Valideyn məktəb görmək istəyir. Məktəb alim yetişdirmir axı. Bu gün hər gün danışırıq. Məktəb vətəndaş yetişdirir, insan yetişdirir. İnsanı da çəki ilə tərəziyə qoyaq 3 aldı, 2 aldı, 5 aldı olmur. Təcrübəli müəllimlərimizlər var. Daha mən ola bilər bəzilərindən olmur. Bilər mənim uzun illər təcrübəsi var. Nə qədər uşaqlarımız olub ki, məktəblərdə biz 2 vermişik, 3 vermişik. Aşağı qiymət olub amma həyatda çox uğurludur. Mənə görə də qiymət artıq Auditoriya necə düşünür? Auditoriya necə düşünür? Buyurun, sizə eşidək. Buyurun, zəhmət olmasa xanıma verək.
Mən Abdurrahmanova Aysel, Xırdalan şəhər 3 saylı məktəbin ingilis dili müəlliməsiyəm. Mən Şamil müəllimə qatılıram. Nəyə görə? Çünki müəllimin üzərinə o qədər yüklənir ki, formativ yaz, onu yaz, bunu yaz. Mənə elə gəlir ki, bu işlərə sərflədiyimiz vaxtı biz daha kreativ əyani vəsaitlər hazırlamağa, uşaqların dərsə daha çox həvəsləndirməyə, uşaqların dərsə əyani şəkildə görüb, dinləyib, yəni bizim layihəmiz o üzrədir, dinlə və öyrət layihəsi. Bu cəhətdən biz işləsək, vaxtımızı buna sərf eləsək, daha effektiv olar. O cəhətdən ki, məsələn, şagird qiymətlə bağlı mübarizə aparsın, yaxşı oxusun, pis oxusun, yox. Biz dərsi o qədər maraqlı keçməliyik ki, artıq uşaqlar öyrənməyinin nəticəsində bunu həvəslənib daha yaxşı öyrənməyə. Yox, bugün 5 aldım. İnanın ki, mən elə siniflərdə dərs deyirəm ki, sinif yoldaşları bir-birindən danışmır. Çünki nəyə görə? Falan müəllimə onu artıqdan 5 yazdı, amma mənə 4 yazdı. Burada yaxşı rəqabət yaranmır. Biz bura daha çox çalışsaq ki, dərsin effektivliyi, uşaqların daha əyləncəli yoldan öyrənməsi, marağını artırmaqla bağlı yönləndirsə, inanın ki, o qiymət yazdığımızdan daha çox effekt əldə edəcək. Hal-hazırda orta ümumi təhsil məktəblərində şagirdin gündəlik cavabına qiymət yazırsınız? Bəli, yazırıq məcburi cəhətdən, amma bax, biz çalışırıq ki... Problem əslində yazılmalıdır mı, Vidad müəllim? Tamamilə doğrudur. Elə məsələnin kökü buradadır da. Bu yeni qiymətləndirmənin ruhuna uyğun hərəkət eləmirsiniz. Şagirdə gündəlik qiymət yazılmır. Və bu yoxdur. Və burada mən çox hörmətli... Bəs biz meyarlarla yazırıq, valideyn onu qəbul etmir. Tamamilə doğrudur. Qiymət yazılmır. Meyarla yazırıq. Bilirsiniz, elə bizim rastlaşdığımız və narazılığı elədiyimiz və cəmiyyətdə yaranan bu belə deyək ki, anlaşılmazlıqların kökündə o dayanır. Qiymətləndirməsiz şey yoxdur. Biz ailədə övladımızı tərbiyə eləyirik. Burada qiymətləndirmə aparmırıq mı? Aparırıq. Onu da tərbiyə eləyirik. Müəyyən bir yerə də gətiririk. Amma biz ona demirik ki, sən bax bu günləri bizə qonaq gəlmişdi, sənin özün aparmağa iki. Bu mücərrəd bir şeydir. Bax bu gün də danışılır ki, şagirdin gündəlik fəaliyyəti formativ dəyərləndirilir. Formativ dəyərləndirir. Bu qiymət deyil. Sadəcə, bax, əgər biz bundan hərəkət eləsək ki, hər gün valideyn qiymətdir. Qiymət də budur da. Biz bir-birimizdən söhbət eləyəndə də bir-birimizə dəyər veririk də. Mən deyirəm ki, Orxan müəllim, nə gözəl qalstukoz var, necə zövqünə giyimsiz. Bu da onun fəaliyyətinə bir qiymətdir də. Amma mən ona deyirəm ki, Orxan müəllim, bugün 2, bugün 3, bugün 4. Bax, məsələnin kökü, bugün anlaşılmazlıqların mənə belə gəlir ki, kökündə bu dayanır. Və siz çox düz deyirsiniz, müəllim kreativ fəaliyyətlə məşğul olmalıdır. Və əgər müəllim kreativ fəaliyyətlə məşğul olsa, dünyanı izləsə və bunun bu qiymətləndirmənin fəlsəfəsinə girə bilsə, o doğrudan da o deyilən şeyləri olmayacaq və o valideyni də inandıra biləcək. Bu günləri əgər valideyni biz inandıra bilmiriksə və valideyn bizdən qiymət tələb eləyir, biz hökmən bunu yazmaqla inkişaf eləyəcək, mən belə düşünürəm ki, bu yanlış fikir. Vidad müəllim, üzr istəyirəm. Təşəkkür edirik, Vidad müəllim. Şahin müəllim, əlavələriniz var, buyurun. Orada deyim, bu kurikulum müəllimin tamamilə qeyd etdiyi kimi meyarlar üzərində də, yəni tutaq ki, Azərbaycan dilində ismin hallarını bilir, öyrənir, qismən bilir, tam bilir, nisbətən bilir və yaxud da bunu cümlədə işlədir, belə-belə sözlərlə yazılmalıdır. Başlayanda belə idi. Mən milli məsləhətçi olmuşam qiymətləndirmədə, yəni prinsip belə başlamışdı. Amma nə oldu? Biz yəqin ki, valideyni normal marifləndirə bilmədik. Məktəblərdə hamı qiymət gözlədi, siz dediyiniz kimi. Birinci oradan başlayır. Və çox təəssüf ki, o zamanda Təhsil Nazirliyi buna bir belə çox cəsarətli şəkildə durarcı olmaz. Məktəblərin bir çoxunda, xırda bir hadisəni danışacağım, uşağım oxuduğu bir məktəbdə, sinifdə müəllim danışdı ki, axı təzə qiymətləndirmə gəlib, da gündəlik olmayacaq, falan olmayacaq. Bir 25 nəfər, 30 nəfər xanım valideyni idi, 2 nəfər kişi idi, sakit-sakit qıraqda oturmuşduq. Hamı etiraz elədi, necə yəni gündəlik yoxdur, falan yoxdur. Sonra müəllim də qayıtdı ki, hə, siz səs eləməyin, mən ayrıca bir gündəlik deyəcəm, gizlin-gizlin alacaq, bunu eləyəcəyik. Mən durum təzədən getdim ki, kişinin qızı, mən bu klip, onu da biraz həfəs deyilim, kuruq qiymətləndirmə yazmışıq, gündəlik yoxdur, sən cəmatı niyə belə alladırsan? Həm də siz milli məsləhətçi olmuşsunuz. Bəli, qayət dedi ki, Şaməm, siz narahat olmayın, bu valideynlərdə mən bundan necə başa salım? Bunlar qiymətçi deyilmək. Bütün məktəbdə proses budur. İllərdir bu belə davam edir. Onu deyəm, mənalı cəsarətli şəkildə gündəlik qadağan olunmalıdır, evə aparan kimi və bir də orada müəllim burada 2 yazdı, 3 yazdı, 5 yazdı, nə elədi, yaxşı, sinifi bitər idarə eləyirik. Dədə, ana uşağımız üzərində orada baskı olur, 2 almışsan, bir damlaqda orada yeyir.
Nəmi küsür. Bu uşaqda da insan da əylənəcək, öyrənəcək. 10-12 yaşına qədər bu sərbəst olmalıdır. Xronologiyadan tarixi filan şeyləri bilmədi. Aşağı qiymət almışam. Və yaxud da nə bilim, sözləri əzbərləməmişəm. Aşağı qiymət almışam. Amma dediyi kimi, ingilisində dinləyib anlamağa necə qiymətləndirmə olacaq? Ümumi şəkildə dəyər veriləcək. Hə, mənə görə qiymətin yerinə sevgi verməli. Dekabrın 23-nə təyin edilən bələdiyyə seçkiləri ilə bağlı bir sıra proseslər bugün yekunlaşır. Yasamal yaşayış kompleksində daha 248 mənzilin güzəşlə satışına başlanılacaq. İlin ötən dövründə 2150 nəfər əlliliyi olan şəxs özünü məşğulluq proqramına cəlb edilib. Almaniyanın Köln şəhərində bomba ilə əlaqədar minlərlə sakin təxliyə olunur. Pakistanın ikinci böyük şəhəri Lahorda havanın çirklənməsi təhlükəli həddə çatdı. Daha ətraflı xəbərlərin saat 16 buraxılışında. Xatirə xanım, artıq 11 ildir biz yeni qiymətləndirmə formasında şagirdlərimizi qiymətləndiririk. Amma bu günə biz onları rəqəmlə ifadə ediriksə, biz demək səbəbi harada axtaraq? Düzgün marifləndirmə getməli idi, amma belə müəllim dedi, Şamil müəllim dedi qiymətlə yazmaq. Artıq mənə elə gəlir ki, bu proseslər aradan qaldırılıb. Valideynlər artıq çox hissəsi artıq başa düşür. Biz meyarı yazırıq və yaxud da hansısa fəaliyyət növünü yazırıq. Meyarda nələr yazırıq? Meyarda bizim standartlardan irəli gələn bacarıqları göstəririk. Məsələn, tarixi şəxsiyyətləri müqayisə edir. Məsələn, bu olur elə bir ki, şagirdin ən üst səviyyəsi, 4-cü səviyyədə. Bunu hər uşaq bacara bilməz. Məsələn, valideyn onu necə müəyyənləşdirsin? Yəni, necə başa düşür? Yəni, məsələn, tarixi şəxsiyyəti uşaq tanıya bilər. Bu, hansı dövlətə aiddir, hansı dövlətin hökmdarıdır. Onun fəaliyyətinə bir-iki cümlə deyə bilər. Bu, o demək deyil ki, o 4-cü səviyyəyə gəlib çatıb, ya artıq üst səviyyədədir. Sadəcə tanıyır, amma onu kimləsə müqayisə etmək? Artıq bu, belə deyim də, taksonomiyanın ən üst səviyyələrini gəlib çatır. Başqasını da tanır və hətta onları müqayisə edir, oxşar və fərqli cəhətlərini bildirir. Bu artıq hər uşağın, belə deyək də, bacaracağı bir iş deyil. Gündəliyə biz bunu yazırıq bugün. Meyarlar. Yazmalıyıq. Yazmalıyıq. Amma yazırıq mı məsələsi var? Bəli, bəli. Bunlar yazılır. Və bunu yazıb göndərdikdə valideyn nə işləyir? Bizə aydın yazılır. Aydın yazılır. Bilirsiniz nəyə? İlin əvvəlində artıq, belə deyək də, tədris məktəb açılanda artıq müəllimlər yığışır. Hər bir məktəbdə metod birləşmələr var fənlər üzrə. Metod birləşmələrin vəzifəsi odur ki, ilin əvvəlində otururlar. Məsələn, aşağı sinifdən yuxarı sinifə qədər bütün fənlər üzrə standartlar var. Hər bir müəllimin əlində var. Standartların hər birinə uyğun rubriklər düzəltməlidir. 4 səviyyə üzrə rubriklər ilin əvvəlində, yəni sentyabr ayının 15-inə qədər. Bizim bir çox tamaşaçılarımız var ki, o rubrikin əslində nə olduğunu ilə bağlı. Bilirlər, müəllimlər bilirlər. Yəni qiymətləndirmə meyarlarını 4 səviyyə üzrə rubriklər üzrə çıxarılması. Deməli, bunu artıq ilin əvvəlində müəllimlər, yəni məsələn bir fən üzrə 5 müəllim, 8 müəllim varsa yığışır bir yerə, bunu çıxardılar qarşılıqlı razılaşma ilə. Təbii ki, o bir nəfərin dediyini digərləri qəbul etməməlidir. Bunu çıxardılar və artıq onların əlində hazır rubriklər var. Və il ərzində, yəni bunu artıq çoxaldılar, hər bir sinif üzrə müəllim özünə götürür. Mənə elə gəlir ki, bir il ərzində oturub bu əziyyətə müəllim çəksə, yəni il boyu onun elə bir problemi olmayacaq və artıq dərs prosesində şagird rubriklə tanış olursa və uşaq dərs prosesində özünün harda olduğunu da görür. Mən hökmdarı tanıyıram və ya mən onu müqayisə edirəm. Artıq uşaq özü öz fəaliyyətini qiymətləndirir. Mən elə gəlir ki, əgər düzgün qiymətləndirmə aparılıb, söz düzgün yazılırsa, meyar düzgün yazılırsa, valideyn bunu başa düşməlidir. Hörmətli auditoriya, sizə eşitmək istəyirdik. Buyurun, təkliflər. Mən istəyirdim ki, burada daha çox təkliflər səslənsin. Buyurun. Nəfəs Şirinov, Kəlbəcər rayonunun 9 ailə məktəbinin təlim-tərbiyə işləri direktoru müavini. Ümumiyyətlə, bugünkü Azərbaycan məktəblərində qiymətləndirmədə mən hesab edirəm, çox ciddi problemlər var. Hörmətli qonaqlarımız qeyd elədi ki, biz qiymətləndirmənin aparılmasında formativ qiymətləndirmənin sonu olaraq summativ qiymətləndirmələr aparırıq. Şagird bacarıqlarını hansı formada qiymətləndirdik? Şamil müəllim qeyd elədi ki, səliqəsiz yazırdım və mən də çox səliqəsiz bir uşaq olmuşam. Və bu günləri kifayət qədər, deyək ki, ölkə ictimaiyyətinin tanıyacağı bir səviyyəyə çatan müəlliməm. Baxaq ki, bizə qiymət verən istər ənənəvi formada, istər müasir formada bizim bacarıqlarımızı qiymətləndirildi mi?
bacarıqlarımıza hansı səviyyədə qiymət verildi? Şagird kiçik summativ qiymətləndirmədən çox 100 bal alıb, böyük summativ qiymətləndirmədən 100 bal alıb. Şagirdin davranışı və bacarıqlar hansı səviyyədə? Bu günləri hesab edirəm ki, həm şagirdin məktəbdə davranışı qiymətləndirilməlidir, həm onun bacarıqları qiymətləndirilməlidir ki, bunlar öz əksini tapmır. Və gündəlik formativ qiymətləndirməyə qayıdım. Dünənləri dərs dediyim 8-ci sinifdə bir eksperiment apardım. Təkcə gündəliyə, şagird gündəliyinə qiymətin yazılması 5 dəqiqə 30 saniyə vaxt apardı. 22 nəfər şagird var burada. Mən 5 dəqiqəmi buna sərf elədim. Davamiyyəti yox. Onun buna davamiyyəti yoxladım. Buna sərf elədim zamanımı və 10 dəqiqə zamanım belə getdi. Yerdə qalan 35 dəqiqədə mən şagirdə mənimsətməliyəm nələrsə. Amma həmin 10 dəqiqə şagirdlərə daha effektiv bir əlavə informasiyanı çatdıra bilərdim. Və ona görə də mənə elə gəlir ki, istər beynəlxalq təcrübənin, istər milli və yerli təcrübənin öyrənilərək yeni bir qiymətləndirmə formatının gətirilməsi vacib məsələlərdən biridir. Valideynlər problem yaradır mı? Yaradır. Bu günləri bizim yazdığımız Məhərlər xanım qeyd elədi ki, biz yazırıq burada müqayisə edir və yaxud tanıyır. Valideynlər hamısı bizim kimi təhsil edilərmi? Və bunlar nə qədərə başa düşdülər bizim ona verdiyimiz qiyməti? Və məktəblərimizdə hansı formata əl atırlar? Yazdı, formativ qiyməti yazır, ənəvi formada qarşısına 3, 4, 5 qiymətlər də yazır. Ümumiyyətlə, orta məktəbdən gündəliklərin yığışdırılması birinci vacib məsələ budur. Valideynlər artıq anlamalıdırlar ki, gündəlik yoxdur. Deyək ki, tədris ilinin sonunda, tədris ilinin ortasında hansısa rübdə aparılan qiymətləndirmələr valideynlərin hansısa bir formada çatdırılacaq və elan olunacaq. Hesab edirəm ki, bu vacib bir məsələ. Əslində, fikir ayrılığı çoxdur bu məsələdə. Fikir ayrılıqları çoxdur, müxtəlif təkliflər var. Bilal müəllim, siz necə düşünürsünüz? Hər bir müəllim fərqli nələrsə təklif eləyir. Və əslində elə bu burdakı bu söhbətlər müəyyən mənada onun cavabını da verir. Bəli. Biz əgər bir-birimizlə işarələrlə danışsaq, 2, 3, 4, biz gözlədiyimiz yerə gəlib çıta bilmirik. Biz əməkdaşlıq eləməliyik, biz söhbət eləməliyik. Bəli. 2, 5, 4, 3, əslində elə burada məsələ oradan gedir ki, hər bir kəs bunu bilməlidir ki, məktəb uşaq üçündür. Uşağın təlim-tərbiyə alması üçündür. Bütün fəaliyyətlər də məktəbdə ona yönəlməlidir ki, o uşaqlar təlim-tərbiyə alsınlar. Bütün fəaliyyətlər ona yönəlməlidir. Müəllimin də, valideynin də, məktəb rəhbərliyinin də əməkdaşlığı buna yönəlməlidir. Bax, indi siz təsəvvür eləyin. Yeni kurikulumun tətbiq olunmasından, bayaq Orxan müəllim də dedi, 11 il keçib. Bəli. 11 il keçib. Bu valideyn yeni kurikulumdan oxumuyub. Bu Elə. Valideyn əvvəlki qayda ilə oxuyubdur. O 4, 5, 3, 2 bilir. İndi bunu bu yeni qaydalara gətirmək üçün, yeni qaydaları ona izah eləmək lazımdır, onunla əməkdaşlıq eləmək lazımdır, maarifləndirmə işləri aparmalıdır. Bunlar aparılandan sonra artıq valideyn onu hiss eləyəcək. Əgər biz bunu eləmiriksə, bunu kim eləməlidir? Və eləməyəcəksə də bu həmişə bu sözlər, bu söhbətlər olacaq. Mən burada çox hörmətli müəllimlərimizin əks fikirlərinə də, fərqli mövqələrinə də çox hörmətlə yanaşıram. Amma məktəb, xüsusilə də burada formal təhsil verilən təhsil müəssisəsində qaydalar var və hər kəs də o qaydalara riayət olunmalıdır. Bəzi ifadələrdən də mən hiss eləyirəm ki, o qaydalara riayət olunmur. Bəli. Əgər bu günləri biz ənənəvi qaydada deyək ki, oturub sinifdə, necə ki, o valideynlər oxuduğu dövrlərdəki kimi otururam, oxuyuram. Sinifdə 25 şagird var, 25-ini də adını oxuyuram. Barov İdadi Mirzoğlu buradadırmı, Şamil buradadırmı? Bunu yoxlasan, bəli, bunlar da vaxt alacaq. Hər bir fəaliyyət insandan vaxt alır. Amma bunları uzlaşdırmaq lazımdır. Bunları yerinə oturtmaq gərəkdir. Bu da müəllimdən əlbəttə zəhmət də tələb eləyir, vaxt da tələb eləyir. Bunları bacarmaq lazımdır. Elə müəllim ona görədir. Bu günləri bizim texnologiyalarımız nə qədər inkişaf eləsə də, müəllim təlim-tərbiyə prosesində sima olaraq... Aparıcı qüvvət, bəli. Aparıcı qüvvə olaraq qalır. Auditoriyada eləşən müəllimlər, buyurun, yenidən sizə işləyək. Təşəkkür edirəm. Lənkəran rayon Yuravol kənd 2 nömrəli tam orta məktəbin direktoru Araz Babayev.
istənilən yeniliyi biraz mücadilə ilə qarşılaşır. 28 dekabr 2018-ci ildə qəbul olmuş yeni attestasiya qaydalarında müəyyən narazılıqlarla qarşılamasının bir günahını da biz müəllimlərdə görəm. Çünki biz əvvəlcə bu qiymətləndirmə sisteminin ruhunu tam düzgün qavrasaq, onu valideynlərə inandıra bilsək, əslində valideynlər tərəfindən anlaşılmazlıq olmaz. Və ya da Şəmi müəllim qeyd elədi ki, hansısa bir müəllim valideynlərə bu yeni qiymətləndirməyi çatdıra bilmədiyinə görə müəyyən mənada onlara tabi olub, onların istədiyi formada da gizli gündəliyi aparırmış. Bu əslində müəllimin pedaqoji ustalığının zəif olmasına xəbər verir. Əgər biz bunun üstün tərəflərini valideynə olduğu kimi izah eləyə bilsək, valideyn də bunun onun xeyrinə olduğunu başa düşə bilər. Məsələn, əvvəllər birinci yarım ildə 2, ikinci yarım ildə 3 alıbsa şagird, biz ona illiyə 3, amma tərsinə birinci yarım ildə 3, ikinci yarım ildə 2 alıbsa ona illiyə 2 qiyməti verirdi. Bu da bir balaca ədalətsizlik sayılırdı məncə şagirdlərə qarşı. Çünki hər iki şagirdin bir ikisi, bir üçü varsa, deməli yekun nəticədə eyni olmalıydı. Amma indi bu bizim yeni qiymətləndirmə qaydaları bunu eyniləşdirib. Fərqi yoxdur ki, o hansı yarım ildə hansı balı alıb, o ballar toplanıb ədədi ortasına əsasən illik qiyməti çıxarılır. Və yaxud da başqa bir səbəb. Biz dedik ki, əvvəllər 3, 4 və s. qiymətlər ki yazırdıq. Bəli, bizim valideynlərin əksəriyyəti o qiymətlərin nədənini, yəni niyəsini bilməyə bilərdi. Amma indi biz əgər meyarla yazırıqsa, onu hansı səviyyədə yeni yetirdiyini yazırıqsa, daha aydın başa düşür ki, nəyə görə bu belə deyə, üçüncü, nəyə görə dördüncü səviyyədədir. Amma bu prosesin mənfi cəhətlərini də xatırlatmaq istəyirəm, bir tərəfli danışmaq istəmirəm. Məsələn, əgər formativ qiymətləndirmə nəticəsi gündəliyə yazılırsa, gündəliyin formatı da dəyişməlidir. Çünki o balaca bir sətirə o meyarları, o meyarın səviyyəsini yerləşdirmək tam mümkün olmur. Maraqlı təklifdir əslində, bəli, alqışlanası bir təklifdir. Bəli, həmin o qiymət yeri saxlanılıb, amma ora necə biz o yazaq bu ifadəni. Vidadi müəllim, bununla bağlı. Çünki bazarda satılan və yaxud əldə olunan gündəliklərin hamısında forma eynidir. Yəni, ənənəvi gündəlik formasıdır. Əslində bu çıxış biraz o qəlibdən kənara çıxan çıxışdır. Yəni, biz deyirik ki, bu olmasın, olsun, amma burada təklif gəlir, təkmilləşdirməsi. Təbiidir, təkliflər həmişə olacaq, təkmilləşdirmə həmişə olacaq. Əlbəttə, birazdan sonra heç bəlkə də o kağız formatdakına bəlkə də ehtiyac qalmayacaq, çünki indi elektron şəkildə olacaq, eləyəcək. O məsələnin forması həlbəttə ki, həmişə düşünülə bilər və bu gələcəkdə, məsələn, bizim burada səsləndirməyəcəyimiz bir formada da ola bilər. Amma məsələnin mahiyyəti, məzmunu mənə elə gəlir ki, qalmalıdır. Əgər valideyn gündəlik, gündəliyin fəlsəfəsi nədir? Valideynlə məktəb arasında bir əlaqədir də, əməkdaşlığı yaradan bir kommunikasiyadır da, bunun olmasının pisliyi yoxdur ki, yaxşıdır. Amma onu necə təkmilləşdirək, necə eləyək, onlar həlbəttə ki, sual ola bilər. Vidadi müəllim, təşəkkür eləyirik. Biraz əvvəl də mən vurguladım ki, verilişdən əvvəl sosial şəbəkədə bir sorğu apardıq. Müəllimlər çox geniş şərh yazmışdılar. Yəni, məktəb daxili qiymətləndirmə ilə bağlı. Bir neçəsini mən veriliş ərəfəsində oxumaq və buna cavab axtarmaq istəyirəm. Çünki burada iştirak etməyən, amma sualları olan müəllimlərimiz var. Misal üçün, Gülər xanım Hüseynova soruşur ki, sinif jurnalı ayrıdır, formativ jurnal isə ayrıdır. Müəllim hər ikisini yazır. 35 nəfərlik, 30 nəfərlik, 25 nəfərlik siyahıdır, onun hər birini yoxlamalıdır. Və ümumiyyətlə soruşur ki, bunun nə mənası var? Yəni, iki fərqli jurnalın olmasının. Çünki jurnalın özündə biz deyirik ki, qiymət yazmırıq, ancaq qayıplar yazırıq. Amma əlavə bir formativ jurnal da bu ildən müəllimlərə paylanılıb. Yəni, bunun mənasını soruşub öyrənmək istəyir. Əslində, görürsünüz, məsələ oradan qaynaqlanır ki, biz qaydalara uymuruq. Bəli. Bu günləri formativ qiymətləndirmə jurnalı yoxdur. Məktəbdə bir jurnal var, sinif jurnalı var. Formativ qiymətləndirmə jurnalı bir neçə il bundan əvvəl, səhv eləmirəmsə, 2011-12-ci illərdə arada belə bir formativ qiymətləndirmə jurnalı aparıldı və ondan sonra da o ləvq olundu və bu günləri heç bir məktəbdə formativ qiymətləndirmə jurnalı aparılmır. Bəzi məktəb rəhbərləri, bəzi iş adamları, tələb varsa təklif də var bu baxımdan, bir kimsə bir jurnal düzəldə bilər ki, bu sizin ehtiyacınızı ödəyəcək. Yəni, formativdən əziyyət çəkməyəcəksiniz. Əslində bu nə idi?
Sadəcə olaraq qaydalarda yazılır ki, hər bir müəllimin özünün formativ qiymətləndirmə dəftəri olur. Dünyanın hər bir yerində də hər bir müəllimin qeyd kitabı var. Ora qeydlərini aparır. Yəni müxtəlif formada ola bilər. Müxtəlif formada ola bilər. Onun formasına da, yəni hər bir uşağın özünün onun formasına da, aparılmasına da ciddi bir qayda qoyulmayıb. Amma qaydanın ciddiliyi ondan ibarət ki, hər bir müəllim formativ qiymətləndirmə dəftəri aparır. Özünün qeydləri eləyir də hər bir şey elədir, elədimi? İndi biz də burada məsələn bir bloknotumuzu açırıq, nəsə deyiləni qeyd eləyirik, nəsə fikirləri yazırıq, eləyirik. Bunlar da olmalıdır. Sadəcə olaraq bunu ayrıca təzədən bir formativ qiymətləndirmə jurnalı tərtib eləmək və bu da o anlama gəlmək ki, bu qiymətləndirmə ilə bağlı biz düzgün yerinə yetiririk, görürsünüz formativdə. Bu qətiyyən belə deyil, çox böyük bir yanlışlıqdır. Bir daha deyirəm ki, Təhsil Nazirliyi sinifdə bir jurnal müəyyənləşdirib, sinif jurnalı. Sinif jurnalı. Mənə də belə bir məlumat dedilər ki, belə olur. Mən onda da dedim ki, bu yanlış bir şeydir. Hər bir müəllimin amma formativ qiymətləndirmə üçün dəftəri olur, orada qeydlər aparır. Və o qeydlər nəyə lazımdır? Bax, o qaydalarda yazılır ki, hər bir müəllim hər yarım ilin sonunda uşaqla bağlı fikir yazır və uşağın portfolyosuna qoyulur. O yarım il ərzində o fikirləri bəzən yaddan da çıxır axı. Məsələn, nəzərə alsaq ki, ola bilər ki, bir müəllim olsun, o, məsələn, bir 8 sinifdə dərs deyirsə, az olan saatlardan söhbət gedir, o 8 sinifdə 20-sinə 200-ə yaxın uşağa dərs deyir. O qeydin aparmasa, qeydlərin aparmasa, orada o yarım ilin sonunda obyektiv bir nəticə ora yaza bilməz. Fikirlərim çatırmı? Təşəkkür edirik. Yəni, bir mənalı olaraq, tamaşaçılar bilməlidir ki, orta ümumi təhsil məktəbində çalışanlar bilməlidir ki, formativ jurnal deyə bir şey yoxdur. Əgər bunu da tətbiq edirlərsə, Vidal müəllim, bugündən sonra belə deyək, bunun tətbiqi yanlışdır. Belə başa düşək. Bu qaydalarda... Yəni, hər kəsin istənilən formada dəftəri ola bilər. Mən müəllimin dediklərinə də fikrimi bildirirəm ki, tamamilə doğru dedir. Birincisi, qaydanı oxumaq lazımdır. Qaydanı öyrənmək lazımdır. Və mən burada bir məsələni də səsləndi. Ona mən münasibət bildirmədim ki, sinifdəki uşaqların hər gün hamısına formativ qeyd. Belə bir şey yoxdur. Belə bir şey yoxdur. Siz bilirsiniz ki, bu yeni qaydalarla bağlı həm də xeyli marifləndirmə işləri aparılıb Təhsil Nazirliyi səviyyəsində. Tövsiyələr hazırlanıb məktəblərə göndərib, izah edicidir, roliklər çəkilib və s. Bunların hamısı... Səhv etmirəmsə, 7 nəfər ən azı. Ola bilər, 5-in apar, 6-sını apar. Elə şeylər var ki, burada bu rəqəmləri... 4 nəfər, bəli. Bu rəqəmlər olsun, 5-in apar, 6-sını apar. Bu sənin gücündən asılıdır, sənin dərsindən asılıdır, sənin hansı standartı reallaşdırmanın asılıdır və s. və s. Çox şeylərdən asılıdır. Bunlarla bağlı hamını formativ yazmaq şübhəsiz ki, bu olmaz. Yəni, bayaq dediyimin üzərinə gəlirəm. Müəllim öz işini tənzimləyə bilər. Əgər o qaydaları və tələbləri bilirsə. Təşəkkür edirik, Vidal müəllim. Çox sağ olun, minnətdarıq. Əslində, bizim verilişimizin də məqsədi ondan ibarətdir ki, biz bu istiqamətdə müəllimlərin mariflənməsi üçün, valideynlərin mariflənməsi üçün müəyyən təkliflər burada səsləndirək. Ümumiyyətlə, tədris prosesinin iştirakçılarının marifləndirilməsinə xidmət edir. Bizim verilişin də məqsədi bundan ibarətdir. Şahin müəllim, fikirləriniz var? Formativ jurnal müəllimin dediyi kimi, bu bir biznes marağıdır. Kimlərinsə marağıdır, ümumiyyətlə, nəşriyyatların və yəqin ki, o ifadədə olunmur. Müəllim öz dəftərçəsində bayaq da qeyd elədi. Dəftərində qeyd edə bura bilər. Amma olur, ümumi bir tələb gəlir, kimisə bir üst örtülü var və yaxud orada onun üstündə yazılır ki, Azərbaycan Respublikası Təhsil Nazirliyi, nə bilim, kurikulum filan, əslində sonda deyimlə, əmr olunub. Amma bu məktəb rəhbərliyi ilə və yaxud onun regionalı ilə bir şayə yayılır, ondan sonra da hamı bir-birinin arxasını gedir və hamıya da məcbur olaraq o verilir və yaxud da aldıqdır. Amma burada bir nəzarət mexanizmi var. Məktəbdə baş verən istənilən bir vəziyyətlə bağlı... Orada məktəb direktoru məcbur eləyə bilməz. Məllim də öz hüququm bilməlidir axı ki, bunu mən sənə niyə almıram? Çünki mənə lazım deyil. Mənim özüm cədvəlimi düzətmişəm, xəttlərimi çəymişəm və yaxud da nə bilim, Word-də, Excel-də bir cədvəl düzətmişəm, bundan istifadə eləyirəm. Bəli, ən çox bu məsələnin üzərində mən niyə görə dayanmağa meyilləndim? Ona görə ki, ən çox sual və müəllimlərin narazılığı da bununla bağlı idi. Yenidən sizə eşitmək istəyərdik. Buyurun. Fizika, riyaziyyat, informatika təmayüli liseyin riyaziyyat müəllimi, əməkdar müəllim Zabul Əhmədov.
Bu formativ qiymətləndirmə dediyimiz kimi çox vaxt aparır. Bu formativ qiymətləndirməni biz kim üçün eləyirik? Əgər valideyn üçün eləyiriksə, burada oturan müəllimlər desin ki, hansı formativ qiymətləndirmənin nəticəsinə görə məktəbə valideyn gəlib. Valideynin nəzəsinə gələndə də, istər şagirdi ilə maraqlanmağa gələndə də, soruşur ki, kiçik summativdən neçə alıb, böyük summativdən neçə alıb. Valideynin soruşduğu budur. Mən görməmişəm ki, formativ qiymətləndirməyə bir reaksiya verən valideyn gəlsin. O ki, qaldı müəllimə, mən 27 ildir müəllim işləyirəm. Müəllim qısa müddətdən sonra öz şagirdini tanıyır. Onun diaqnozunu qoyur. Bəli. Və mən belə həmişə valideynlərə də, şagirdlərə də belə demişəm ki, üzr istəyirəm, gecə saat 2-də məni ayıltsız, şagirdin adını deyən kimi mən onun az bir fərqlə qiymətini sizə deyə bilərəm. Dediyim kimi, yazılan formativi ya valideyn başa düşmür, ya da heç ona reaksiya vermir. Soruşu, bala, neçə almışsan? Summativdən neçə almışsan? Son dövr dəbdə olan kiçik summativdən neçə almışsan? Böyük summativdən neçə almışsan? Daha o nə deyir yazılıb ora? Bax, belə reaksiya verilir. Təşəkkür edirik. Çox sağ olun. Digər müəllimlərimizi mən eşitmək istəyərdim. Buyurun. Müəllimlərin kifayət qədər artıq yüklənməsi dərsdən yayılmasına səbəb olur. Bax, bu da mövcud müəllimlərin problemidir. Qiymətləndirilmə aparılmasın. Bu düşüncə ilə də razı deyiləm. Aparılsın. Qiymətləndirilmə təkcə şagirdin qiymət meyarı deyil. Qiymətləndirilmə şagirdi örgədən müəllimin necə örgətmə bacarığını qiymətləndirən bir meyardır. Təkcə şagirdin qiymətlə o meyarı deyil ki, qiymətləndirilmə aparılsın. Amma bu dərəcədə yəni çoxluq müəllim sırf məktəbdə otursun, kağızlarla məşğul olsun, hesablar çıxarsın, qiymət çıxarsın. Qiymətləndirilmə aparılsın. Amma görürsüz, yenə mövcud problem odur ki, regionlarda marifləndirilmə işi kifayət qədər yoxdur. Mən nəyi vurğulamaq istəyirəm? Məsələn, hansısa bir kənd müəllimində, kənd məktəbində, uzqar bir məktəbdə ola bilər ki, müəllim internetlə məşğul ola bilmir, interneti yoxdur. Bunu bilirik, bu normaldır. Kompüter sistemi yoxdur. Bəs o müəllimi marifləndirən kimdir? Məktəb rəhbəri, məktəbdə tədris üçlərcə direktor müavini və təhsil şöbəsi. Amma bu gün o marifləndirilmə sistemi varmı? Yoxdur. Müəllimin yoxdur səsləndirdiyi böyük fikirlərin hamısı rayon məktəblərində var. Deməli, marifləndirilmə zəif. Yəni, bir növ bu məsələdə marifləndirmə məsələsi. İstər valideyn olsun, istər məktəb mühiti olsun, istər şagirdin olsun. Yəni, marifləndirməyə biz daha çox meyillənməliyik. Buyurun. Lalə Orucova, Azərbaycanda Britaniya sistemi ilə işləyən özəl məktəbdə fəaliyyət göstərirəm. Özəl məktəbdə Azərbaycanda fəaliyyət göstərir. Sizdə necədir qiymət? Britaniya kurikulumu ilə işləyir. İlk fərqimiz, əgər başdan başlayarıqsa, birincisi elektron jurnallardır. İkincisi nədir? Bizim də rubriklərimiz var. Dövlət məktəbindən fərqli olaraq biz hər bir mövzunu ikili qiymətləndiririk. Birincisi bacarıq, ikincisi isə bilik. Tutalım ki, mövzunuz ev haqqındadır. Əgər ev dünyada bütün evlərin növlərini bilirsə, bu bilikdir. Amma bunları müqayisə edirsə, bu bacarıqdır. Amma müqayisə eləmək sadəcə bir bacarıq deyil. Orada analiz etmə, o mövzu ətrafında düşünmə, statistika qurma, o mövzu haqqında mübahisə aparmaq və yaxud da ki, başqaları ilə fikrini bölüşdürmə, eyni zamanda da collaboration dediyimiz, yəni bir ortama gəlmə və əməkdaşlıq eləyib hər hansı bir proyekti ortaya qoyma deyən bacarıq var və bunun hamısı 6-dır. Hər bir mövzu üçün və yaxud da ki, hər bir sinif üçün il boyu 6 bacarıq üzrə meyar yazılır. Amma hər bir mövzu üzrə meyarlar dəyişir. Bu deməkdir ki, mən öz məktəbim haqqında danışmaq istəyirəm. Bu deməkdir ki, il boyu birinci siniflərdə, ikinci siniflərdə və yaxud da ki, üçüncü siniflərdə bacarıq üzrə sadəcə bir meyar olur və bunu permanent deyirik, yəni daim olur. Amma hər bir mövzu üzrə meyar dəyişir. Məsələn, mövzu evlərdirsə evləri tanıyır, mövzu məşhur insanlardırsa məşhur insanları tanıyır, onların adlarını bilir, onların hansı ölkəyə məxsus olduğunu bilir və s. və s. və s. Və yaxud da ki, tarixi xronologiyanı əzbərə bilir. Bunlar bacarıqdır. Amma tarixi xronologiyanı hesablayıb hansı hadisələrin hansı dövrdə olduğunu bilir və bunlar haqqında müzakirə apara bilirsə və bunu sizinlə müzakirə edib müəyyən bir proyekt ortaya çıxardırsa, bu artıq bacarıqdır. Və buna görə də sizin qiymətiniz, mən misal gətirəm, siz bizim tələbəmizsinizsə, qiymətinizin 50% sizin biliyinizə, 50% isə bacarıqdır və mən düşünürəm ki, bu ən ədalətli sistemdir. Təşəkkür edirik. Çox sağ olun. Yəni, biraz əvvəl qeyd olunduğu kimi bacarığın da qiymətləndirilməsi vacibdir. Yəni, bizdə tətbiq olunur, var. Bəli. Ümumi içindədir. Buyurun, Xatirə xanım. Əlbəttə, bizdə bilik və bacarıq qiymətləndirilir. Mən bayaqları əvvəldə qeyd elədim, müəllimə də dedi. Rubriklər hazırlanır. Təbii ki, sadəcə fərqlidir bizdə. Birinci rubrikdə artıq uşağın nəyi bacardığı çox kiçik bir şey. Yəni, alt səviyyə, birinci səviyyə.
bal, 4-cü səviyyə və yaxud rubriklər arta da bilər, müəllimə bayaq deyir. Bizdə də elə bir şey, azalıb arta bilər. 3 səviyyədə, 5 səviyyədə artıra bilər müəllim və artıq yuxarı səviyyə qalxdıqca bacarığın, belə deyək də, növü deyək belə, fəaliyyət növü daha da yüksək, üst səviyyə qalxır. Yəni, artıq aşağı səviyyədə uşağın kiçik bacarıqları yuxarı qalxdıqca daha üst səviyyələr. Yəni, bizim sadəcə elə yeni qiymətləndirmədə də, yəni bu təzə bir şey deyil, yəni bizim üçün yeni qiymətləndirmə gələndə elə bacarıqların qiymətləndirilməsi. Təbii ki, bilik və bacarı ikisi bir vəhdətdə, yəni ikisi birlikdə qiymətləndirilir, amma təbii ki, bacarıqlar. Bəs şagirdləri bir şəxsiyyət kimi yetişir. Bacarıqlar formalaşır şagirdlərdə. Bacarıqlar formalaşır. Yəni, dövlət və ya özəl məktəbi, yəni bunun dəxli yoxdur buna. Yəni, eynilik təşkil edir. Eynilikdir. Bacarıqlar qiymətləndirilir. Təşəkkür edirik. Çox sağ olun. Vidadi müəllim, bir də müəllimlərin narahat olduğu tərəflərdən biri də bu qiymətləndirmə zamanı kağızlardan daha çox istifadə olunması, onların sürət çıxarma aparatından istifadə olunaraq çoxaldılması. Bundan da giləylər var. Bəzən məktəb tərəfindən verilir, bəzən şagird özü bunu çoxaldır. Ya bu sahədə alternativ bir variantlar var mı? Olmaz mı ki, deyək ki, hansısa konkret bir şagird üçün bir dəftər müəyyənləşdirilsin? Həmin o fən üzrə il boyu şagirdin qiyməti həmin o dəftər üzərindən təşkil olunsun? Orxan mənim cavabını da özünüz verdiniz. Eləmi? Yəni, əslində bu qədər bu problem... Bəli, burada problem yoxdur. Əgər insan istəyirsə, o nöqtəsindən gələ bilir. Əgər bu günləri, məsələn, əvvəllər də olub, yazı işləri ilə bağlı dəftərlər olub. Bir dəftərə, tutaq ki, riyaziyyatdan neçədən, bütün il boyu yazı işlərin ora yazmaq olurdu. İndi də kiçik summativ qiymətləndirmə ilə bağlı belə dəftərlərdən istifadə eləməyib. Heç kəs bunu qadağan eləməyib də. Bunlar narahatçılıq deyil. Mən istifadə edib bir məsələyə burada toxunmaq istədim. Məsələ burasındadır ki, biz yeni kurukulumun ruhunu duymalıyıq. Yeni kurukulum bizdən nə istəyir? Yeni kurukulum bacarığa əsaslanan təsirdir. Burada əgər o səslənir ki, biz biliyin də qiymətləndirək bacarığın da, bu cür müasir dünyada biliyi bacarığa çevirə bilmirsənsə, o sənə yükdən başqa bir şey deyil. Ona görə də sonu bacarıqdır. Bilik olmasa da bacarıq əldə eləmək olmaz. Bilik olmalıdır. Amma bilik bacarıq olması üçün zəruri deyil. Amma kafidir, o bacarığa çevrilməlidir. Bəli, təşəkkür edirik. Yekun qiymətləndirməni səhv etmirəmsə, bu şəkildə aparırıq. Kiçik summativlərin ədədi ortasının 40%-ni, böyük summativ qiymətin 60%-ni taparaq, yarım illik balı və qiyməti tapır. Daha sonra isə şagirdin birinci yarım illik balı ilə ikinci yarım illik balını toplayıb ədədi ortasını tapır. Nəhayət ki, illik qiymətləndirmə çıxarırıq. Bir müəllim üçün, ingilis dili müəllimi üçün deyək, Azərbaycan dili müəllimi üçün. Nə qədər vaxtınızı aparır bu, hörmətli müəllimlər? Buyurun, neçə sinifdə dərs deyirsiniz? Mən 8 sinifdə dərs deyirəm. 8 sinifdə dərs deyirsiniz. Bəli. Hər sinifdə ən azı 30 şagird var. Bəli. Minimum bizim, 20 nəfər şagird var. Xırdalan... Nə qədər vaxtınızı alır illik yekun qiymətləndirmə? Yəni, çox vaxtımızı alır. Çətindir yoxsa asandır? Mənim üçün çətindir. Burada bir məsələ ki, bu hesablamağa, bəli, bir adam oturub qabağına dəftəri qoysun və rutska ilə onu toplasın, vursun, eləsin, bir sinifi bir günə hazırlayacaq. Amma bu günləri müxtəlif proqramlar var. Kalkulyator var proqram. Ki, o orada o siyahını yazanda proqramda özü orada çıxır. O cəmsi, belə deyək də, o doldurulandan sonra, o cədvəl doldurulandan sonra, bilmirəm neçə saniyəli işdir. Saniyə, bir saniyə. Bəli, amma onu, bəli, əgər bunu belə hər kəs fərdi qaydada qoysun qabağına, bu qaydada eləsə, həlbəkə əziyyətli bir işdir. Yəni, il ərzində ərməlim, yəni şagirdin siyasını yazıb, adicə Excel proqramında yazıb, ilin sonunda axırıncı summativlə, kiçik summativlə böyük summativi köçürürsə, yəni o haradasa bir 5 dəqiqə vaxt keçirəcək, 5 dəqiqə və onun hamı da Excel-də işləməyi artıq müasir müəllim bacarır. Artıq birinci şagirdin qiymətini hesablayıb, bir saniyə də çəkmir və artıq bütün proqram özü hesablayır və dəqiq, belə deyək, qərəzsiz, düzgün. Yəni bu artıq Təhsil Naziri
İKT ilə bağlı təlimlər keçirir bütün müəllimlərə, bir aylıq, iki aylıq təlimlər. Artıq müəllimlərin demək olar ki, əksəriyyəti bu proqramla işləməlidir və yəni keçirib müəllimlərə. Müəllimin işini asanlaşdırır. Buyurun, sizin fikirlərinizi eşidək. Müəllimin İKT bacarığının olması da hətta müasir o qiymətləndirməyə, yəni o qədər də vacib deyil. Artıq telefon tətbiqi var, illik qiymətləndirmə. Müəllim onu telefonuna, hamının müasir telefonu var. Onu yükləyərək, mobil tətbiqi bəli, yükləyərək. Bəli, mobil tətbiqi yükləyərək onu tam da düz eləyir. Yəni mən özüm də onu eləmişəm və sınamışam da, eynən çıxır adi riyazi hesablama ilə də vərəqdə, bir adi müəllimin dediyi kimi. Bunu da eləsək, eyni qiymət çıxır. Həmin tətbiq də çox belə dəqiq işləyir. Eyni qiymət çıxır. Yəni zamanı biraz azaldır, belə deyək. Buyurun. Mən bir də onu qeyd eləmək istəyirəm ki, bu summativ qiymətləndirmələrin balla olması təqdirə layiq bir işdir. Çünki biz əvvəl 5 yazırdıq, bəli. 5 yazırdıq və bilmirdik o uşaq